Fövqəladə Hallar Nazirliyi tərəfindən görülmüş tədbirlər sayəsində Şabran rayonunun Çuxur Əzəmi kəndi yaxınlığında mürəkkəb relyefli dağlıq meşəlik ərazidə baş vermiş yanğın söndürülüb. Yanğın nəticəsində təxminən 3 hektar sahədə əsasən kolkös və qurumuş ağaclar yanıb. Sıx meşəlik ərazi yanğından mühafizə edilib. Yanğınla mübarizə tədbirlərində Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidməti, xüsusi riskli xilasetmə xidməti və Şimal Regional Mərkəzinin qüvvələri, habelə Ekologiya və Təbii Sərvətlər Nazirliyi Meşə Təsərrüfatı Mərkəzi və Yerli İcra Hakimiyyətinin əməkdaşları iştirak edib. Həmçinin İsmayıl rayonunun Şəbiyan kəndi yaxınlığındakı dağlıq qayalıq ərazidə baş vermiş yanğın da qısa müddətdə söndürülüb. Yanğın nəticəsində təxminən 8 hektar sahədə kolkos yanıb. Ətraf ərazilər yanğından mühafizə edilib. Yanğın Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri və Ekologiya və Təbii Sərvətlər Nazirliyi Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları tərəfindən söndürülüb.